Qurşağa çıxan su, keçilməz yollar, yaranan çuxurlar, su altında qalan evlər, maşınlar. Artıq iki gündür ki, paytaxt Bakı və ətraf qəsəbələrdə çəkilmiş bu mənzərələrin videoları sosial medianı bürüyüb. Oktyabrın 2-si axşamdan başlayan yağış paytaxtın kanalizasiya dərdini növbəti dəfə təzələyib. Bura Masazır qəsəbəsidir. Bəzi iş yerlərinin həyətində maşınlar da su altında qalıb. Masazır sakinləri deyirlər ki, oktyabrın 4-ü səhər tezdən nə işə gedən mənzil başına çatıb, nə də dərsə gedən. Cəmaatın, əhalinin öz şəxsi cibindən vəsaitinin çəkilmiş yollardır, kanalizasiyalardır. İndi də budur vəziyyət, yoldan ardısa 250-300-dən çox uşaq məktəbə bugün gəlib gedə bilməyib. Daha acınacaqlı durumsa Binəqədi qəsəbəsindədir. Burada artıq kanalizasiya suları evlərə dolur. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yanğın söndürən maşınlarla suyu ərazidən uzaqlaşdırmağa çalışırlar. Amma bu məhəllənin sakinləri deyirlər ki, baş verənlərə artıq adət ediblər. Eyni problem hər yağış mövsümü baş qaldırır. Cavabdeh qurumlar gəlir, suyu çəkib vəd verib gedirlər. Keçən il bir dəfə su bastı. Gəldilər yalandan 5 gün, 10 gün suyu çəkdilər, qutardı, dedilər kanalizasiya çəkəcək, heç bir şey. Hamısı şifahi deyildi, şifahi de qaldı havada. Kanalizasiya çəkmişlər, dedi ki, bu iş şükür Allah'a yaxşı olacaq, budur ay. 2 gün yağış alıb kanalizasiyanın işləri. Küçələrə çəmirlər, dinlər suları, yağış suları üçün elədilər, bizim üçün eləmədilər. Yağış suları Bakının mərkəzi küçələrində də fəsadlar yaradıb. Nizami rayonunda Mehdi Abbasov küçəsində oktyabrın 4-ünə keçən gecə yol çöküb. Bu yol bir il öncə təmir edilmişdi. Azər Avto yoldan bildirirlər ki, həmin çökməyə səbəb yolun altından keçən kanalizasiya kollektorunun partlaması və çirkab sularının yol yatağını yuyub aparmasıdır. Hazırda ərazidə bərpa işləri gedir. Bakı və ətraf qəsəbələrdə demək olar hər il yaz-payız mövsümlərində yağış bu mənzərəni yaradır. Baxmayaraq ki, hər il hökumət kanalizasiya sisteminin yaxşılaşdırılması üçün layihələr həyata keçirdiyini, buna dövlət büdcəsindən pullar ayırdığını bildirir. Ötən ilin noyabrında ölkə başçısı Bakıda yağış kanalizasiya sisteminin təkmilləşdirilməsi ilə əlaqədar Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevin başçılığı altında işçi qrup da yaradıb və təkcə 2017-ci ilin dövlət büdcəsindən bu sahədə işlərə 14,7 milyon manat vəsait ayrılıb. Amma hələlik görülən işlər Bakı və ətraf qəsəbələri su basmadan qoruya bilmir. Bəs bu durumda vətəndaşa dəyən ziyanın əvəzini kim ödəsin? Sakinlər deyirlər ki, hər il yararsız hala düşən evlərini özləri təmir etməli olurlar. Hökumətdən heç bir kömək edilmir. Digər tərəfdən evlərin böyük əksəriyyətinin sığortası da yoxdur. Evlərdən fərqli olaraq ən azı Bakıda avtomobillərin sığortalanması daha kütləvidir. Amma məlum olur ki, bu cür sel suları altında qalmış maşınlara dəymiş ziyana görə də sığorta kompensasiyası almaq asan deyil. Başa sığorta şirkətindən Azadlıq radiosuna bildiriblər ki, onlar yalnız kasko sığortası olan maşın sahiblərinə dəymiş ziyana görə ödəniş edə bilərlər. O da bir şərtlə. Hidrometeorologiya İdarəsi araş verməlidir ki, bu yağış təbii fəlakət olub.